Bütün bu yenilikler haqda təkcə biz jurnalistler danışmırıq. Qarabağ və Şərqi Zəngəzurun çox istiqamətli inkişaf potensialı beynəlxalq turizm sərgilərində də müzakirə mövzusuna çevrilir. Təbii ki, turizm istiqamətində aparılan təbliğat Azərbaycanı iqtisadi cəhətdən gücləndirən amillərdən biridir. Mütəxəssislərin hesablamalarına görə 2025-ci ilə qədər işğaldan azad olunan ərazilərimizə 1 milyona yaxın yerli və xarici turistin səfər edəcəyi gözlənilir. Hazırda Qarabağda turizm infrastrukturu da bərpa olunur. Araşdırma aparılır, təkliflər hazırlanır. Məqsəd Qarabağda turizm infrastrukturunu bərpa etməkdir. Artıq Su Qovuşan, Hadrut, Şahbulaqla bağlı planlar konkretləşib. İlk olaraq agentlik tərəfindən artıq müəyyən qiymətləndirmə işləri aparılır. Həm yerli, həm türk mütəxəssislərinin vasitəsilə İşğaldan azad olmuş ərazilərin hər bir nöqtəsi, xüsusən turizm potensialı olan hər bir ərazisi tək-tək səfər olunur və qiymətləndirilir. Gələcəkdə burada yaradılacaq infrastrukturla bağlı təkliflər hazırlanır və bu təkliflər adiyyat üzrə dövlət qurumlarına təqdim olunur. Qarabağ və Şərqi Zəngəzur eko, dağ və qış turizminin inkişafı üçün zəngin resurslara malikdir. Xüsusən də sağlamlıq turizmi. Turizm potensialına görə istər Kəlbəcər, istər Şuşa, Füzuli, hər birinin özündə Qarabağ irsi var. Yəni, mədəni marşrutlar var, termal imkanlar var, sağlıq turizm, ekoloji turizm imkanları var ki, bunlar hətta Sovet dövründə də bildiyimiz kimi oranı keçmiş Sovetlər Birliyindən olan insanlar ziyarətlər eləyiblər. Orada mövcud olan sanatoriyalarda istirahət və sağlamlıqlarını bərpa eləyiblər. Bu mənada həmin o ənənələrin orada canlanması və ekoloji turizmin təbiətlə bağlı olan turizm növlərinin inkişaf etdirilməsi, qış turizmi ola bilər, eyni zamanda mədəni turizm sanatoriya ilə bağlı və bu kimi turizm növləri orada inkişaf eləyə bilər. Alban məbədləri və Qarabağ xanlığının irsi. Bu amil də regionda turizmin inkişafı üçün imkanlar açır. Sözsüz ki, ilk dövrdə əsas destinasiya Şuşa olacaqdır və Şuşa istiqaməti üzərində Xocavənd rayonunun kənd və qəsəbələri əsas səfər olunan ərazilərdir və Füzuli rayonunun əsas qapı rolunu oynadığına görə də burada da müəyyən kəndlərin və müəyyən ərazilərin səfər zamanı səfər olunacağı gözlənilir. İndi hər kəs Qarabağa səfər etmək üçün səbirsizlənir. Cıdırdızın özünə gəlmək istəyərdim, oranın bazarını görmək istəyərdim, çünki biz 2 il orada olmuşuq. Çox maraqlı, dəyərli vaxtlarımızı, cavan vaxtlar orada keçirmişik. Qarabağ və Şərqi Zəngəzurda aparılan quruculuq işlərində turistlərin rahatlığı və təhlükəsizliyi nəzərə alınır. Yüksək standartlara uyğun nəqliyyat infrastrukturunun yaradılması, beynəlxalq hava limanlarının tikilməsi yerli və xarici turistlərin əraziyə səfərləri üçün geniş imkanlar açır.